oynadı. Bugün Kəpəzin heyətində 4 Azər Məmmədov, 5 Məmmər Ərdovlu, 11 Sabir Allah Quliyev, 10 Ceyhun Sultanov. Kəpəzin hücumunu izləyirik. Qapı qarşısını ötürmə. Kalesnikov bir qədər tərəddüd etdi, lakin çətinlikdə olsa topu tuta bildi. Bir qədər geriyə oynamaq olardı. Elnur Allahverdiyev var idi orada və indi topu itirir. Rahid Əmirquliyevlə bir qədər yürü Fomenko'nun qarşısını çobulluq almağa çalışırdı. Fomenko Elnur Allahverdiyevi də keçir. Mən deyərdim ki, nəinki müdafiəçilərlə, hətta bir qədər meydanla da mübarizə aparır. Çətinliklə də olsa qapı qarşısına gəldi, ötürmə də etdi. Lakin çox təəssüflər olsun ki, əlbəttə Kəpəzin hazır keçləri üçün Kəpəzin hücumu, qapı qarşısına ötürmə və indi oradadır. Pitin ötürməsi qapı qarşısına zərbə vurmağı mümkün olur və Subaşiç hesabı aça bilərdi, lakin zərbəsi dəqiq alınmadı. Ceyhun Sultanov cərimə zərbəsini yerinə yetirir. Ceyhun Sultanov uzaq məsafədə zərbəsi və qapıcı Kamran Ağayev. Cinahda Eder Bonfim uzun ötürmə ilə komanda yoldaşını hücuma qoşur. Branimir Subaşiç. Subaşiç, Antonio Semedo. Rosas. İspaniyalı futbolçu topu özündə çox yaxşı saxlayır. Sağ cinahdan hücum davam edəcək. Eder Bonfim qapıya doğru zərbə və qapıcı Konstantin Kalesnikov komandasını qoldan xilas etdi. Maçın 22-ci dəqiqəsində Kəpəz futbolçuları qapı qarşısında təhlükəli anlar yaşadılar və Allahverdiyev, Yuri Fomenko da belə keçirir. Fomenko ona qarşı qayda pozulub mu? Xeyr. Hakim oyunu davam etdirir. Sabir Allahquliyev. Sabir elə ki topu özündə saxlayır. Pit. Çox sürətlidir eyni zamanda. Rəqiblərini çox yaxşı keçir Rumuniyalı futbolçu. İleriyə doğru ötürmə. Subaşiç. Eder Bonfim. Rusic. Zərbə və Kalesnikov. Konstantin Kalesnikov növbətdə və komandasını qoldan xilas edir. Top hələ ki meydandan çıxmayıb. Pit. Adrian Pit. Ancaq Adrian Pitdən gözlənilən zərbə gəlmədi. Güvənib və indi Antonio Semedo sürətlə ələyir. Semedo qapı qarşı ötürmə və top qapının üstündən keçir. Antonio Semedo müdafiədə yaxşı oynayır. Yenidən top Rosas'dadır. Adrian Pit bir rəqibini keçir. Rosas. İləri doğru ötürmə. Dejan Rusic zərbə endirə bilər. Rusic rəqibini keçməyə çalışır və qayda pozulmayıb ona qarşı. Dejan Rusic. Qapı qarşısını ötürmə. Antonio Semedo istiqamətində. Eder Bonfim. Növbəti ötürmə. Zərbə və gol! Görüşün 34-cü dəqiqəsində Xəzər Lənkəranı hesablayaraq çıxarır. Eder Bonfim'in məhsuldar ötürməsi və Xəzər Lənkəran azarkeşləri ayaq üstədir. Son turların məhsuldar futbolçusu, uğurlu futbolçusu Eder Bonfim bu dəfə də diqqəti öz üzərinə cəlb etməyi bacardı. Məhsuldar ötürmə və Dejan Rusicə sadəcə topa toxunmaq qalır. 1-0 Xəzər Lənkəran hesablayaraq. Təkrarı bir daha izləyək tamaşaçılar. Azər Məmmədov bu epizodda top. Eder Bonfim. Adrian Pit zərbə və top qapının üstündən keçir. Görüşün 43-cü dəqiqəsində Adrian Pit. Parxaçov. Anton Gay. Ceyhun Sultanov. Ceyhunun ötürməsi iləyə doğru. Hücum Sabir Allahquliyev davam edəcək və Kamran Ağayev vaxtında irəliyə çıxaraq təhlükəni uzaqlaşdırmağı bacardı. Çox yaxşı ötürmə etmişdi Ceyhun Sultanov. Və komanda yoldaşını demək olar ki, qolla üzbəüz qoydu, ancaq Sabir Allahquliyev bu epizodda sadəcə Adrian Pit sürətlə ələyir. İrəliyə doğru ötürmə. Antonio Semedo. Semedo. Azər Məmmədovu keçir ancaq ötürmənin qarşısını kəsməyə bacardı Kəpəz futbolçuları. Daha sonra isə Branimir Subaşiç.
lazımı səviyyədə topu qəbul edə bilmədi. Və nəticədə Kəpəzin hücumu istənilən kimi yekunlaşmır. Eder Bonfim. Dejan Rusic. Rusic. Azər Məmmədov. Dejan Rusic'ə istənilən kimi zərbə endirmə imkanı vermir. Sabiq Xəzər Lənkəranlı futbolçu cərimə zərbəsindən topu oyuna daxil etməyə hazırlaşır. Maçın 70-ci dəqiqəsi gedir qapı qarşı ötürmə. Adrian Pitt topu uzaqlaşdırdı. Hücum davam edəcək. Muammer Erdoğdu zərbə və bu epizodda son anda Elnur Allahverdiyev Muammer Erdoğdu'nun zərbə endirməsinə imkan vermədi. Top yan xəttdən çıxır. Pitt qapı qarşı ötürmə. Zərbə endirmək olar ancaq bu epizodda Andrey Mureşan topa toxuna bilmədi. Ceyhun Sultanov top ələ keçirir. Ceyhun Sultanov irəliyə doğru ötürmə. Dimitri Parxaçov zərbə və top qapının üstündən keçir. Kəpəz futbolçuları çox təhlükəli hücum qurdular ancaq Dimitri Parxaçov yekun zərbəni istənilən kimi endirə bilmədi. Kopara. Adrian Pitt. Opara. Qapıya doğru zərbə və Kaleşnikov topu tuta bilmir. Konstantin Kaleşnikov. Ceyhun Sultanov. Fomenka. Muammer Erdoğdu bu epizodda zərbə endirə bilərdi ancaq. Lanantic. Top meydandan çıxmayıb. Qapı qarşı ötürmə. Zərbə endirmək olar. Cavad Mirziyev. Bu epizodda sayıqlığı əldən vermədi. Qapçı. Topu 1-5'a irəliyə vurdu. Ceyhun Sultanov. Eder Bonfim topu ondan alır və Rəhim Həsənov Lənkəran şəhər mərkəzi stadionunda 90 dəqiqəni yekunlaşdırır əziz tamaşaçılar.